İndi keçək dövlət başçımıza bir kəlmə söz deyim. Hörmətli prezident, cənab Ali Baş Komandan. Azərbaycan milləti, dövlətimiz sizi prezident seçəndə dövlətin demək olar ki 95% sizə səs verir. Sizin heç kimə ehtiyacınız yox. Sizin 2020-ci ildə 44 günlük müharibədə Ali Baş Komandan kimi göstərdiyiniz xidmət göz qabağındadır. Sizin heç kimə ehtiyacınız yoxdur. Lakin biz qabağa getməyəcəyik o vaxtda ki boz kardinalların 5-ci kolon Azərbaycanda var. Biz qabağa getməyəcəyik. İnkişafımız da olmayacaq. Bunun qarşısını almaq lazımdır. Bunun üçün sizə bir də müraciət edirik. Azərbaycanda təkcə bizim siyahıya görə 800 minə yaxın bunlar var. Nazir balaları, hamısı vəzifədə generallar oturub, çinovniklər oturub, hamısı, bütün deputatlar Çerez Ramiz Mehdiyevin əlindən deputatlar, icra başçıları hələ nə qədərdir bunlar? Ucu-buca. Əgər biz bunlardan təmizlənməsə bunları, hakimləri mən demirəm, onların etdiyi hərəkətləri, komandaları, bunlar hazırdırlar. Bunlar onun belə qurğundadır. Buna son qoymaq lazımdır. Cənab Prezident, arxanızdayıq. Sizi dəstəkləyirik, yanınızdayıq. Mətbuatın adından hələlik yox, öz adından Dünya Kriminalı Qəsdinin dünyanın 14 dövlətində işləyən 264 işçisi adından deyirəm. Arxanızdayıq, dəstəkləyirik, xahiş edirik ki, kömək eləyin. 5-ci kolon Azərbaycana təbii. Yoxsa Azərbaycanın müstəqilliyinə kölgə salacaq. Təkcə axırıncı şeylər deyim sizə, bildiyimizi. Şanxay görüşlərində iştirak elədiniz, necə qarşılandıq gördük. Düşmanınız var idi, yox idi, başqa şeydir. Siz orada iştirak elədiniz, sizin iştirakınız Azərbaycan milləti üçün böyük şərəf. Biz böyük şərəflə gözlədik, yaxşı iştirak qəbul elədilər. Lakin indi orada deyirlər Fransa, Hindistanla belədir, Rusiyanın özləri bilər məsələ onu. Düşənbə görüşündə, son zamanlar görüşünüz göz qabağındadır. Son zamanlar Rusiya Federasiyasında keçmiş, belə götürək, 2024-cü ilin dekabrın 25-də bizim təyyarənin qəziyə uğramasına əlaqədar hüquqi qiymət verilməməsinə görə biz çox narahat olduq. Əmindik ki, siz bir kəlmə sözünü həll edəcəksiniz. Mən bunu demişəm. O biri görüşlərimdə, yəni o biri verilişlərimdə mən izah eləmişdim onu ki, əgər Prezident İlham Əliyev bir dəfə Putinə zəng eləsə ki, bu söhbət, amma onda biz müstəqil olmayacaqdıq. Prezident İlham Əliyev onu o qədər, o müddətə kimi gözlədi ki, düşənbə görüşündə axır görüşdülər. Bir kəlmə sözlə həm dövlətimizin adını qaldırdınız, cənab Prezident, həm millətin adını qaldırdınız, həm onlar da öz yerini tapdı, həm yenə dostluğa təzədən qayıtdınız, həm orada da gəldik, təzədən 5-ci kolonun üzə çıxmasında indi köməklik eləyiblər, narışqin eləyib, kim eləyib, eləməyib, sağ olsunlar. Gəldik, çıxdı ki, doğrudan da Azərbaycanda dövlət çevrilişini hazırlanan qruplar var. Belə qruplarımız var. İndi də fəaliyyət göstərir. Olacaq, əminəm ki, bu hadisədən sonra ən aşağı 8 min, 10 min Azərbaycanda 8 min, 10 min demirəm, 1200-ün toçun deyirəm ki, bir əgər onlar çıxsa, bəlkə dövlətimiz biraz təmizlənə, cavan kadrı Azərbaycanları yerləşdirərlər, öz uşaqlarımızı. Orada içində nə qədər deputat var. Hörmətli deputatlara izah edirəm. Mətbuat Şurası, Əflatun Amaşov. Siz 7 nəfər məni reşit elədiniz, qara siyahıya saldınız. Mən onsuz da öz işimi görürəm. Yazırdım, bütün qurumlara yazıram, sağ olsun. Mən sadəcə birinci ili mənim müsbət cəhətim, bu deyim, birinci ili mən 42%, 100%lıq şikayət ərizələrinin 42%-ni icra edirdim. Hamısı müsbət həll olunurdu. Ondan sonra 2000 il qara siyahıya düşəndən sonra onların hamısı 38%-dən yuxarı qalxmıyor. 38%-də dayanmışam. Niyə həll olum? Amma indi şükür Allaha, qara siyahıdır, qırmızı siyahıdır, özünüz bilərsiniz. Onu Ramiz Mehdiyev yaradır. Ay ermənilər, Azərbaycanda yaşayan, sizin sayınız 37 mindir. Adam balası kimi yaşayacaqsa yaşayır. Apara bilməz. İndi məhkəmədə durub, bu erməni qayıdır deyir ki, mən Tataram. Bunu hələ üstəlik vəkil də deyir. Xanım erməni deyir, Tatardır. Mənim biraz əlim uzun yox, mən də dedim, Dövlət Təhlükəsizlik Xidmətinin qoşunlarından ehtiyatlı olan zabit kimi getdim onun metrikasını çıxartdım. Bax, bu onun metrikasıdır. Nina, baxım görüm adı nədir? Alyans Nina Georgiyevna. Metrikasını çıxartmışam. Ay Mətbuat Şurası. Siz Tatarka deyirsiniz. Xeyr, burada yazılıb atasının adı Alyans Jorik Arutunoviç Armiyanın. Anası Tatarka yazılıb, mənə maraqlı deyil. Hər kəsin milləti ata ilə ölçülür. Ermənidə ana ilə arvad şeydirlər onlar. Onları. Bu mənim. Siz gör bizim milləti
Əli Həsənov, Əflatun Amaşov, sizin o idarə heyətiniz var, 7-də oturubsunuz hamınız, deputat kürsüsündə oturubsunuz, hamınız bir cavab verəcəksiniz. Əgər sizin hamınızın 1200 adamın, hələ məndə 1200 adamdır, əgər onların siyasında, əgər dövlət başçısı İlham Əliyev başlayıbsa, mən dövlət təhlükəsizlik xidmətinə 100% etibar eləyirəm. Əminəm ki, bu işdə də bizim general polkovnik Əli Nağıyevə uğurlar arzu eləyirəm. Başladığı işi axıraca, əgər bunların Azərbaycan dövlətinin qanunu somuru, tikdikləri villaların hamısını biz, o özəlləşdirmə binaları var, onlara versək, bizim ən aşağısı 3 illik dövlət büdcəsini elə onların milyard qazandıqları qutaracaq. Bizim ona ehtiyacımız yoxdur. Bəsdir daim. Siz, deputatlar, şinovniklər cavab verməli olasınız. Ən axırıncı sözüm dövlət başçısınadır. Cənab Prezident, Cənab Ali Başkomandan, sizin arxanızdayıq. Dövlət sizin arxanızdadır. Sizi dəstəkləyirik. Heç nədən, əgər millət sizi 2020-ci ildə, eləcə də 22-ci ildə, eləcə də 23-cü ildə axırıncı belə götürək, qoy olsun Stepanakert əməliyyatı, qoy olsun nəsə əməliyyat, 19-u sentyabr, 20-si sentyabra kimi 23 saat 40 dəqiqə əgər biz bütün Qarabağı boşaltmışıqsa, deməli, siz millətin gözündə milli qəhrəmansınız, siz millətin yeganə, üzr istəyirəm, Ali Baş komandanısınız, siz prezidentimizin yanınızdayıq, arxanızdayıq. Mən tanış olduğum 10 minlərlə qazilərin adından deyirəm ki, 10 minlərlə, mən demirəm 100 nəfər, 1000 nəfər, 10 minlərlə qazilərin, 10 minlərlə Daxili İşlər Nazirinin əməkdaşları hansı ki dostlarımdır, onlar da döyüşdə olurlar, onların adından, prokuraturada işləyən dostlarımın adından deyirəm ki, bütün millətimiz, hələlik mən ziyalı təbəqəsindən və qazilərdən deyirəm, arxanızdayıq. Sizdən xahiş edirik, bu 5-ci kolonu Azərbaycandan çıxardın, onlara cəza verin. İndiyə kimi tutulanlar, nə qədər tutulanlarımız var, onlara tutulanların bir ədalətli araşdırma apararaq, onların bəziləri, bircə, mən bilirəm ki, bu erməni söhbətinə görə və yaxud da başqa söhbətlərə görə həbs olunublar. Onlar azad olunsun. Azərbaycan mətbuatı azad olmalıdır. Qoy nə yazırlar, yazsınlar. Amma mən hələ görməmişəm, 50 dənə qəzet tanıyıram ki, görməmişəm ki, onların qəzetinin birinci səhifəsində prezidentin şəkli olmasın. Ulu öndərin şəkli olmasın. Əgər icra başçılarının fırıldağına baxın, elementar deyirəm, icra başçısı falan yeri dağıdıb. Zəng gelir ki, sizdə falan yeri dağıtdığınıza görə bizə material daxil olur. İstənilən jurnalist deyir də bunu. Tutaq ki, baş redaktor zəng gelir. Qayıdır deyir, əşi, gəl görüşərik. Bunu gəlib görüşə çağırır, deyir, qardaş, hörmət eləmək istəyəm mənə. Elə, alaram, ancaq bir şərtlə. Mənim şikayətçimin problemini həll elə alım. Mən bunu özləri deyiblər, eşitmişəm. Mən o temada görüşməmişəm, mənə nail olmayıb. Mən öz fikrimi deyirəm. Demək, bunlar götürür, yaxşı, çatdıracaq, eləyəcək, nə özlərinin söhbəti var. Buradan çıxır, oradan keçir ki, mətbuat şurasına verir ki, məlumat ki, gəlir bizdən pul istəyir. Onunla verdilər məhkəməyə, şahid də tapırlar. O bizə nə qədər icra başçıları var, cəmaatın qanı soğurursunuz, hamısının pulunu qaytaracaqsınız. Hamınızı. Prezident bugünkü gündən 2-3 gün Ramiz Mehdiyev doğrudan da Azərbaycanda dövlət çevrilişini əgər bugün elan edib, Səbail rayon məhkəməsi ona 4 aylıq ev dustağına həbs qoyursa, deməli burada məsələ ciddidir. İndi siz baxın görün, Boz kardinalın arxasında nə qədər ordu var, nə qədər ordu dayanıb. Mən əminəm ki, buna son qoyacaq. Cənab Prezident, dəmir yumruq yerində olsun həmişə. Biz öz kollektivimin adından deyirəm, bəzi dostlarımın adından deyirəm, bəzi qazi yoldaşlarımızın adından deyirəm, sizin arxanızdayıq. Başladığınız işi axıra çatdırın. Bu iş üçündə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevin, Cənab General Polkovnik, başladığınız işi axıra çatdırın. Vallahi əminəm bacaracaqsınız siz. Çətindir, amma bacaracaqsınız. Sizə uğurlar arzu edirəm. Sağ olun.